ürək sözləriniz, ürək sözləriniz. Super, möhtəşəm hisslər, möhtəşəm gün. Komandamızla birlikdə ölkəmizi yüksək səviyyədə təmsil elədik. 11 nominant səhnə və super alqışlar. Rəhman, ürək sözləri. Super. Sizi seçdiyimə çox sevinirəm. Yaşasın TET. Nəsir? Super, super. Birinci dərəcədə bayrağı qaldırmaq həqiqətən də bu elə belə bir şey deyil. Burada olmaq həqiqətən də super. Gönül, buyur. Super, həqiqətən.